Əziz izləyicilərim, bu gün də sizləri Elmar Ofisdən salamlayıram. Bu gün də ruzlu bərəkət gün arzu edirəm. Gözəl rayonlarımızdan biri olan Sabirabad rayonundan ağsaqqalımız gəlib. İnşallah sözü verirəm ağsaqqala az bir müddət olsa da buyursun özünü təqdim eləsin və xeyir duasını versin oğlu üçün. Mən də gəlib. əvvəla bütün yoldaşları, of sevən bütün adamları salamlayıram. Həqiqətən İmişli şəhərində gözəl bir otçular mağazası açılıb, qəşəng, super, bəyənilsin. Hər bir ləvazimat, nə istəyirsə səhvalı, gözəl qarşılanma, hər bir şey çox gözəl. Kreditlə də verirlər. Bütün o ləvazimatı nə varsa hamısı burada var. Bəli, bəli. Gözəldir. Buyurun gəlin. Biz Sabirabad rayonundan gəlmişik. Məmunuq. Silahımızı da bax burada aldıq. Sənətli, qəşəng, necə lazımdır. Allah ömür versin, can sağlığı versin ki, mən bu silahdan indi istifadə edirəm. Bəli. Mən də Biz bu xeyir mağazaya duası uğurlar arzulayıram. Qəşəng, həmişə bol olsun, bərəkətli olsun. Gözəl Azərbaycanımızın hər yerindən gəlib sizdən alış-veriş etsinlər. Gözəl qardaş. Çox sağ olun. Təşəkkür edirəm sizə ki, Elmar Var olun. Ofsadından bizim ofisimizi seçmisiniz. Azərbaycanda ofisçuluq sektoru çoxdur, ofisçuluq mağazinləri çox, daha doğrusu. Yalnız Elmar ofisçuluq seçdiyiniz üçün sizə minnətdarlığımı bildirirəm. İnşallah sizin ailəyə ruzu bərəkət gətirər. Sizin ruzu həmişə sizinlə olsun, bol olsun. İnşallah xatasız bəlasız qovlar eləyər. Var olasın gözəl qardaş. Çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Elə ağsaqqal siz də xeyir duası verirsiniz. Bir ağsaqqal verdi, xeyir bəs. Çox sağ olun. Dəyərli dostlar, bizi izləyin, izləməyə dəyər. Çünki mən Amil Abbaslıoğlu daim sizlərin xidmətində. Bəli. Təşəkkürlər. Sağ olun.